Tamiz video part 1. A qardaşım, mən sənə deyirəm ki, o qız sənə məsləhət görmürəm. Qardaşım, sən o qızla mənim arama niyə girirsən axı? A qardaşım, mənim sözümə qulaq as deyirəm. Qardaşım, hər dəfə sizin sözünüzdən oturub durmuşam. Bu dəfə öz bildiyim kimi hərəkət edəcəm. Qardaşım, özün bilərsən, amma peşman olacaqsan. Qardaşım, hardasız? Hə qardaşım çayxanada. Qardaşınız yenə oteldə qan eləyirdi də. Yenə kimi bədbəxt eləmisən, o bədbəxt. Olmadı ki, bəs qardaşım. Şimdi adımı söyle. Qardaşım, Yəni bravo. Kukla deyə kukla. Mən də belə baxanda şoka düşmüşdüm. Alo. İşlədim, pul qazandım. Oteldə. Alodan sonra bu qız telefonda buna nə dedi ki? Alo. Qardaşım bugün çox işləmişəm, çox yoruldum da. Amma zətə çox pul qazandım. Nə gülsən qardaşım? İşlədim, pul qazandım. Oteldə. Oteldə. Hə də qardaşım, oteldə işləyirəm də mən. Qardaşınızın sözünə baxın.